Argentina'da atlar və insanlara təsir edən ağcaqanatlar tərəfindən ötürülən nadir xəstəlik olan qərb atı ensefaliti ilə insan yoluxma halı qeydə alınıb. Santa Fe əyalətindən xəstəxanaya baş ağrısı, əzələ ağrısı, başgicəllənmə və orientasiyanın pozulması şikayəti ilə müraciət edilib. Xəstələr şiddətli qızdırmadan əziyyət çəkib. Argentina'da at ensefaliti ilə bağlı sonuncu hadisə 1996-cı ildə qeydə alınıb və ondan əvvəl isə 1982 və 83-cü illərdə infeksiya ocaqları müşahidə olunub. Hazırda ölkədə 12 ailədə atlarda 1182 xəstəliyə yoluxma halı qeydə alınıb. Virus insanlar üçün təhlükəlidir və quşlar, həşəratlar vasitəsilə ötürülür. Kənd yerlərində yaşayan və açıq havada heyvanların yanında işləyən insanlar xüsusilə həssasdır.